Salam, hər vaxtınız xeyir. Bugün sizlərlə çox ucuz başa gələn, asanlıqla hazırlaya biləcəyiniz az ərzaqla, amma çox-çox dadlı pərpətöyün turşusu hazırlayacağım. Turşunu hazırlamazdan əvvəl bir limonu orta qalınlıqda dilimlərə ayırıram. Altı dəstə pərpətöyünü də təmiz yumuşam, suyu da yaxşı gedib. Çəki ilə ölçmədim, təxminən 1 kilograma yaxın pərpətöyüm var idi. Hamısının gördüyünüz formada saplaq hissələrini kəsirəm. Pərpətöyünü 750 mg'lıq bankalarda hazırlayacağım. Bankaya əvvəlcədən təmizlədiyim sarımsağdan əlavə edib, üzərinə pərpətöyünü yığdım. Kənar hissəsinə halqa şəklində doğradığım limondan qoydum. Zövqünüzə uyğun olaraq sarımsağı miqdarını artıra bilərsiniz. Limon isə bir ədəd olsa kifayət edər. Əzmədən sıx şəkildə yığmağa çalışdım. 6 dəstə pərpətöyündən baş hissələrin kəsməklə 2 750 mg'lıq banka alındı. Hələlik bankanı kənara qoyub suyunu hazırlayacağım. Yarım litr təmiz adi suya 2 dolu çay qaşığı qədər turşu duzu və yarım çay qaşığı qədər limon duzu əlavə etdim. Üzərinə bir yemək qaşığı sirke töküb yaxşı qarışdırdım. Alma və ya üzüm sirkəsindən də istifadə edə bilərsiniz. Hazırladığım suyu turşunun üzərinə tökürəm. Tam üstünə çıxacağı qədər suya əlavə etdim və son olaraq qapağını möhkəm bağlayıb tərt çevirəcəm. Mütləq təzə qapaqdan istifadə etmək lazımdır ki, turşuya hava keçməsin. Bu şəkildə də suyunun axıb-axmamağını yoxlayıb tərt çevirdim. Sərin otaq şəraitində 5 gün müddətində saxlayandan sonra turşumuz tam hazır olacaq. Turşunu açandan sonra qalan hissəsini soyuducuda uzun müddət saxlaya bilərsiniz. Bu qədər dəyərli izləyicilər, ümid edirəm video sizlər üçün faydalı oldu. Videonu bəyənməyi, paylaşmağı, kanalı dostlarınıza məsləhət etməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, Allaha əmanət olun.